Piramida verilişinin bu dəfəki qonağı komandamızın yeni transferi Salomon Kverkvelyadır. Çox məmnun oldum. Çünki sonuncu dəfə nə vaxt qol vurduğumu xatırlamıram. Adaptasiya prosesi necə gedir? Qarşımızda yalnız birinci yeri tutmaq məqsədi var və bunun üçün hər şeyi etməyə hazırıq. Gürcü müdafiəçi Neftçiyə gəlişi və komandaya uyğunlaşması haqda bizimlə danışdı. Belə bir hissiyatım var. Sanki azı 2-3 ildir bu kollektivdəyəm. Neftçi azarkeşləri yəqin ki, sənə də mesajlar yazıblar. Onlar arasında bir maraqlı qeyd edə biləcəyim bir mesaj vardı mı? Dostum, Azərbaycanda yeganə insan olacaqsan ki, bunu hər kəsdən tez bilirsən. Piramidanın yeni mövsümdəki ilk buraxılışını sentyabrın 9-u saat 13:00-dan etibarən Neftçi TV-də izləməyi unutmayın.